Sonuncu dəfə Dosta Dosti Fashion Show-da Paris Hiltonla eyni səhnəni bölüşən Azərbaycanlı model Məhbubə Məmmədzadə Bakirəliyini hərrəcda satışa çıxarıb. O xas xəbər verir ki, o Bakirəliyini satmaq üçün dünyaca məşhur olan Cinderella Escort saytına müraciət edib. Saytda anket yerləşdirən modelin Bakirəliyinin qiyməti 100 min avrodan başlayır. Məhbubə paylaşdığı videoda bildirir ki, qazandığı pula anasına ev alacaq. O görəcəyi işlər siyahısına Azərbaycanda kimsəsiz itlərə sığınacaq tikdirmək və xaricdə ən məşhur olan model agentliyində karyerasını davam etdirmək istədiyini də əlavə edib. Həmçinin məlumatda qeyd edilir ki, modelin bakirəliyi həkim tərəfindən təsdiq olunub, lazımi tibbi sənədləri alıcıya təqdim oluna bilər. Bildirilir ki, bir gecəlik görüş Almaniyada baş tutacaq. Otelin seçimi müştərinin öhdəliyinə verilir. Hello, my name is Maria. I'm 23 years old from Azerbaijan. I'm a model and I want to sell my virginity to Cinderella Escorts. The reason is I want to buy a house for me and for my mom and continue my studies abroad and travel all over the world with her. Minval.info saytına danışan Məhbubə Məmmədzadə xəbəri təsdiqləyib. Bəli, elan vermişəm, çünki evə ehtiyacım var. Mən əsasən xaricdə işləyirəm. Amma model kimi ev almağa gücüm çatmır. Bu səbəbdən belə qərar qəbul etdim. Mən bunun Azərbaycanda kiminsə bilməsini istəmirdim. Necə xəbər tutulub bilmirəm, şoktayım. Şəxsi evimin olmasını istəyirəm. Niyə də olmasın? Model sonda əlavə edib ki, anası da hər şeyi bilir. Məsələdən xəbəri var.